Herkese selam. Bugünkü mövzumuz Hello Madden kütle payı mövzusudur ve bu mövzuya ait 5 meseleye bakacağız. Yani vakit itirmeden ilk meselemize başlayalım. 2 kapta spirit mehlulu var. Birinci mehlulu 75%, ikinci mehlulu 60%'dir. Birinci mehlulun 5 litrinde olan spirit, ikinci mehlulun 2 litrinde olan birinci mehlulu 75%, ikinci mehlulu 60% kayıt edilir. 5 litre miktarı verilip 75% katılı verilip bunun terkiminde olan spiritin miktarını tapabilerek 5 miktarı katılı verilip 100% bölüm 75 litre terkibinde spirit var. İkinci mehlulun im litrinde 3'ten %75 litre spirit olmalıdır. Yani im vur 60% bölü 100% beraberdir 3'ten %75 litre. Bunu tenasüfüme halledirsek im beraberdir 6'dan %25 litre tapabilirik. Yani birinci mehlulun 5 litrinde olan spirit, ikinci mehlulun 6'dan %25 litrinde olar. İkinci meselemiz, terkibinde 30% ve 10% spirit olan 2 mehlulu karıştırarak terkibinde 15% spirit olan 600 gram mehlul aldılar. 30% ve 10% mehlulun her birinden neçe gram götürülmelidir? Sxem qururuq. 30% məhlul plus 10% məhlul bərabərdir 600 gram məhlul 15% 600 gram 15% məhlul. Bu alınan məhlulun tərkibində olan spirtin miqdarını tapa bilərik. M spirt bərabərdir miqdar vurulsun qatılıq bölünsün 100%, yəni 600 gram vurulsun 15% bölü 100% 90 gram. Yəni 600 gram alınmış 600 gram məhlulun tərkibində 90 gram spirt var. 30% ve 10% məhlulların miqdarları cəmi 600 gramdır. Yəni 600 gram məhlulunuz alınırsa, bunların miqdarları cəmi 600 gramdır. 90 gram spirit varsa, alınmış məhlulun tərkibində, yəni 30% ve 10% məhlulların tərkibinin, məhlulların tərkibində olan spiritlərin cəmi 90 gramdır. Ve bunu sistem tənlikdir. Bu sistem tənlikdir ve bu sistem tənliyi kimi həll edilsək 150 gram 30% məhlul, 450 gram 10% məhlul olduğunu tapa bilərik. Bunun doğruluğunu yoxlamaq istəyirsinizsə 150 gram məhlulun 30%, yəni 150 vur 30 bölü 145 gram, 450 gramın 10%, 450 vur 10 bölü 100% 45%, 45 gram, 45 gram speed 30% məhlulda, 45 gram spirit 10% məhluldadır. 45-45 bərabər 90 gram bizim aldığımız məhlulun tərkibində olan spiritin miqdarını göstərir. Üçüncü məsələmizə keçək. 400 gram 10% yod məhluluna nə qədər 25% yod məhlulu əlavə etmək lazımdır ki, məhlulun 15% olsun. Birinci məhlulumuz, ilki məhlulumuz 10%, miqdarı 400 gram. Bunun tərkibində olan yodu tapa bilərik. 400 gram vur 10% bölü 100% bərabərdir 40 gram. 25% yod məhlulu əlavə etdikdən sonra bizim məhlulumuz 15% olmalıdır. Yəni, tənliq qururuq. Əlavə etdik, 25% yod məhlulu əlavə etdikdən sonra alacağımız məhlulun qatılığı bərabərdir. İlkin məhlulda olan yodun miqdarı plus əlavə olunacaq məhlulda olan yodun miqdarı bölünsün ümumi məhlul vurulsun 100%. Yəni həll olan maddə miqdarı bölünsün ümumi məhlul vur 100%. 15-dir. Yəni alınacaq məhlulumuzun qatılığı 15%-dir. Bərabərdir 40 gram bizim birinci məhlulumuzun tərkibində olan yodun miqdarıdır. X 25% yod məhlulunu əlavə 25% yod məhlulu əlavə olunacaq 25% yod məhlulunun tərkibində olan yodun miqdarıdır. 400 gram birinci məhlulumuzun miqdarıdır. Əgər X-i işarə eləmişiksə, 25% X işarə eləmişiksə, onda 100%, yəni bütün məhlul, ikinci məhlul X vur 100% bölü 25% olacaq. Vur 100% yazırıq və bunu hesablasaq 25% məhluldan 50 gram götürmək lazım olduğunu tapa bilərik.
Ve bunun doğruluğunu da yoklamak için bu misalımızda x'in yerine 50 koyup 50 gram tatmışız. Ona göre 50 koyup hesaplasa hakikaten de 15% məhlul aldığını, 15% məhlul aldığını taparız. Dördüncü məsələmiz 40% spirt məhlulunun 60% boşaldılır. Boşaldığında isə yarısı qədər spirt, yarısı qədər su əlavə olunur. Yeni qarşılanan spirt miqdarı neçə faizdir? Bunu daha rahat, daha asan, əlverişli üsulla həll etmək üçün məhlulu 100 qram qəbul edək. Çünki burada konkret məhlulun miqdarı soruşulmur ya da verilməyib. 100 qram məhluldursa, 40% spirt məhlulu deyilsə, 100'ün 40%, yəni 100 vur 40 bölü 100 bərabərdir 40 gram spirt. 40 gram spirt isə qalanı sudur. Yəni 100 çıxır, 60 gram. 60 gram sudur. Bunun 60% boşaldılıb deyirsə, həm 40 gram spirtin 60% boşaldılıb, həm də 60 gram suyun 60% boşaldılıb. Yəni 24 gram boşaldılan hissədə olan spirt, 36 gram boşaldılan hissədə olan su. Yəni boşaldılan hissədə 24 gram spirt, 36 gram su var. Boşaldıldıqdan sonra 40 çıx 24. Yəni 40 gram spirt varsa 24 gram spirt çıxdıq. 16 gram spirt qalır. 60 gram su var idisə 36 gram su boşaldı və 24 gram su qaldı. Sonra isə bu hissənin yarısı qədər spirt, yarısı qədər su əlavə olunub. 60 gram boşaldılıb. 30 gram yarısı yəni 30 gram spirt, 30 gram su əlavə olunub. Son məhlulumuz M1 spirt boşaldıldıqdan sonra qalan spirt, M2 spirt boşaldıldıqdan sonra əlavə olunan spirt, M3 su boşaldıldıqdan sonra qalan su, M4 su boşaldıldıqdan sonra əlavə olunan sudur. Yəni həll olan maddənin miqdarının ümumi miqdara bölünməsi, yəni ümumi məhlula bölünüb 100% vurulması spirt miqdarının neçə faiz olduğunu göstərəcək. Burada ədədləri qoyuruq. 16 gram, 30 gram, 16 gram bizdə boşaldıldıqdan sonra qalan spirt, 30 gram boşaldıldıqdan sonra əlavə olunan spirt, 30 gram boşaldıldıqdan sonra əlavə olunan su, 24 gram boşaldıldıqdan sonra qalan spirt sudur. Vururuz 100%-ə. Bu da cavabımız 46% alınır. 5-ci məsələmiz kən 12% duzlu su axan boru ilə 15 saata, 36% duzlu su axan boru ilə 30 saata dolur. İki boru eyni anda açıldıqda boş kəni dolduqdan sonra duzun kəndəki nisbətini tapın. Birinci boru 15 saata dolursa, boru ilə 15 saata dolursa, onda birinci boru 1 saata, yəni 15 saata dolursa 1 saata onun 15-də 1-i qədər, yəni kənin bir 15-də 1-i qədər dolur. Digəri isə 30 saata doldurursa 1 saata kənin 30-da 1-i qədər doldurar. Hər ikisi eyni anda açılsa, 1 saata kənin, hər ikisi eyni anda açılsa, həm bunun 1 saata doldurduğu, həm də bunun 1 saata doldurduğu 1 saata dolar. Yəni 15-də 1 birinci boru doldurur, 30-da 1 ikinci boru. 15-də 1 plus 30-da 1, 30-da 3, yəni 10-da 1. Kənin hər iki boru eyni anda açılsa bir saatte kənin onda biri dolar. Onda bir hissəsi dolar. Onda kən 1 bölü onda 1 10 saata dolar. Yəni 10 saatte bu kən tam dolar. 10 saatte birinci boru 15'te 1 vur 10. Yəni 15'te 1 vur 10. Yəni 10'da, 15'te 1 1 saatte gelirse 10 saatte 15'te 1 vur 10 kadar gelecek. Bu da 3'te 2 hissəsini. 1 saat, 10 saatte birinci boru 3'te 2 hissəsini. İkinci boru 3'te 1 hissəsini doldurar. Birinci borudan kənin 3'te 2 hissəsi 3'te 2 hissəsini 10 saatte doldurur. 3'te 2 hissəsinin 12 faizi duz getirir birinci boru. Yani 3'te 2 hissəsinin 12 faizi kənin 8 faizi edir. İkinci boru ise kənin 3'te 1'in 3'te 1 hissəsinin 16 faiz, 36 faize kadar su getirir. Bu da
12 kənin ümumi miqdarının 12 faizə qədər duz deməkdir. Kənd olanda isə kənddəki duzluq faizi. Biz burada qramlarla göstərməmişik, faizlərlə göstərmişik duzun miqdarını. Duzun miqdarı 8 faiz plus 12 faiz, kənin 12 faizinin plus 8 faizi, yəni kənin 20 faizi duzdur. Kənd ümumi kənd 100 faizdir. Vuruq 100 faizə, cavabımız da 20 faiz alınır. Bu bizim bugünkü son məsələmiz idi. Ümid edirəm ki, anlaşılan oldu. Gələn videolarda görüşə dək. Sağ olun.